Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupundan RTV-yə verilən məlumata görə, Astara rayon polis şöbəsinin əməkdaşlarının rayonun Ərçivan qəsəbəsi ərazisindəki keçirdikləri əməliyyat tədbirləri zamanı Bakı şəhər sakini hazırda narkotiklərin qanunsuz dövriyyəsi, qaçaq malçılıq, dövlət sərhəddini qanunsuz keçmə maddələri ilə axtarışda olan, əvvəllər isə cinayət məcəlləsinin oğurluq, xuliqanlıq, əmlakı qəsdən məhv etmə və ya zədələmə, hədə-qorxu ilə tələb etmə və digər maddələri ilə məhkum olan Aqil Şirəliyev Chevrolet Nexia markalı avtomobildə saxlanılıb. Həmin nəqliyyat vasitəsinin yük yerindən Aqil Şirəliyevə məxsus 2 ədəd torbadan ümumilikdə 15 kg heroin, 16 kg marixuana, 2 kg metamfetamin və 1000 ədəd metadon həbi aşkarlanaraq götürülüb. Narkotiklərin ümumi çəkisi 33 kg olub. Saxlanılan şəxsin ölkəyə İrandan qaçaq malçılıq yolu ilə gətirilən həmin narkotik vasitələri pul qarşılığında paytaxt ərazisinə çatdırmaq üçün əldə etdiyi müəyyən edilib. Aqil Şirəliyev barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. İstintaq tədbirləri davam etdirilir.